Mən Musa Şahbəddin qarında yırtıq, yəni qırıcıdan bir neçə gün bundan əvvəl müraciət edəmişəm. Bu gün də yatızdırıblar məni bu klinikaya. Valla məndə elə bir sindrom yoxdur, qidaya qarşı məndə nə allergiya, nə elə bir şey yoxdur. Belə, mən hərdən çox yiyəndə, yəni ki, biraz qarnım zad belə şişir, ya qazı su içəndə belə bir şey olur. Amma belə deyim ki, konkret bir yemək üzərində elə bir şey yoxdur. Olunmuşam 5 dəfə. 2 dəfə böyrəkdən, elə 3 dəfə də zaddan. Əməliyyət sonrası qırıcı olaram elə gəlib, yırtıqlar. Ondan olmuşam. Dedilər ki, həkim, əsaslan həkim, yaxşı həkimdir, ona görə müraciət edədik bura.